İmplanta aid deyimlər var ki, implant xərçəng yaradır, orqanizm metala öyrəşmir kimi qorxular haradan çıxır? Yəni bunların elmi əsası varmı? Bunun təbii ki, heç bir elmi əsası yoxdur. İmplant materialı titanium sadəcə çənəyə yerləşdirən bir material deyil. Bu ürək qapaqlarına da yerləşdirilə bilir, qapaqcıqlarına titanium materialından olan qapaqcıqlar müəyyən travmalar aldığı zaman insanın vücudun digər bölgələrinə eyni materialdan qurğular yerləşdirilir. Yəni sadəcə çənə üçün istifadə olunan bir material deyil. Bəli. Yəni mən bunu daha çox pis PR kimi, yəni qara PR kimi həkimlər tərəfindən də bir zamanlar artıq o xərçəng yaradır, belə deyim, düşüncəsi, mifi getdikcə azalır. Yəni düşünün bir zamanlar həkimlər qızıl qapaq qoyurdular. Bəli. Siz o zaman eşitmiş miydiniz, yəni qızıl xərçəng yaradır? Yəni belə bir Hətta trend idi bir zamanlar. trend idi, hər kəs qızıl qoyurdu. Çünki o zaman bütün həkimlər qızıl tətbiq eləyə bilirdi. Yəni az bir şey dişin yonulması, ölçü və ora bir şəkildə qapaq. Yəni bu çox asan prosesdir. Yəni bir zamanlar implant edə bilməyən həkimlər bu PR-ı yaydılar deyə düşünürəm. Yəni